Salam. Bugünkü mövzumuz 10 sinif ümumi tarixdən 11-ci paraqrafdır, yəni Böyük Sərcə İmperiyasıdır. Əslində qəsa biz bunu həm Azərbaycan tarixlərinə, yəni və və 7 və 10-da və 7-ci sinif ümumi tarixdə keçmişik. Ona görə də eynilik üstünlü təşkil edən məlumatlar, yəni hər hansısa eyni məlumatlardır. Onları e, çox da e, yəni ötərək keçəcəm onların üstündən ki, video izahımız çox geniş olmasın. Hə, burada deməli Selcud dövlətinin yaranması ilə bağlıdır. Yəni Selcud bəyin adından götürməsi və onların qınıq boyundan olmasıdır. Sonra burada geniş mənbə var. Mənbənin qısaca məzmunu bunlardır ki, Selcudların hakimiyyətə gəlməsi ilə bağlıdır bu mənbə. Hə, deməli onlar e, nəsə bu yoxu görür və münacəmə yazıru və demişdir ki, sənin nəslindən olanlar e, çox uzaq ölkələrə hökmdar olacaqlar. Bax belə bir mənbədir. Sonra deməli Sultan Mahmud Qəznəvinin ölümündən sonra da burada Xorasanda yerləşdiyi bölgələrdə də daha ədalətli idarə sistemi qurmuş, həmin bu Səlciq bənnevələri Toğrul və Çağrı bəyinilə qəznəlilər arasında münasibətlər gətirmişdir. Və bax burda aşağıda yenə mənbə var. Bu mənbədə Səlciq qəznə ilə münasibətlər. Ümumiyyətlə burda daha çox olan mənbələr də 13-üncü on olan mənbələrdə Səlciq qəznə ilə münasibətlərindən bəhs edir. Ha, sonra Dandanqan döyüşü olur bilisiz. Dandanqan döyüşündən sonra isə e, bir gün sonra, yəni 23 mayda Dandanqan döyüşü, 24 mayda məqrul qourultayı keçilir. Məqrul qourultayda da qərar Tovrulun eyni zamanda Sultan Tughrul alır və şərqdə və qərbdə yeni torpaqlar fəth etmək qərarı alınır. Sonra bax burada da mənbə vardı kənarda. Bu mənbədə deməni Sultan Tovrulun Qəzənərlərdən şiaətləridir. E, eyni zamanda hakimət yəni hakimətlərini Əbbas e, Xərefsəridən təsəvvüqlənmək istəməsi bax budur. E, bu mənbədə, yəni bu böyük geniş mənbədən bunlar öz əksini tapıbdır. Mən mənbəni oxumuram ki, e, vaxtımız da sərf etməsin. Hə, sonra bildiyimiz kimi 1043-cü ildə paytaxtı Nişaburdan Reyə keçirir. Bunu 7-ci sinif ümumi tarixdə öyrəndik ki, nəyə görə köçürüləndə Nişaburdan Reyə səbəbi var bunun. Ona görə ki, görüşlər daha yaxın məsafədə idarə etmək üçün. Sonra 1054-də üç dövləti Rəvvadi Şəttadi bir də tiflis məsarəmənə hörmətliyin təbəədir. 1055-də Abbaslə xilafətinin e, deməli təbəədir və orada şərqin və qərbinin hökmədarı e, titulunu alır. Sonra isə e, Alpaslandı. Alpaslan 1063-1072-də 9 il də bu hakimiyyət oldu. Bilirik ki, o Bizansla 1071-ci ildə döyüş olur. Burada da hətta ermənilər də, yəni dəstəyini yazdığına görə ermənilərə də xəyanət eləyir. E, Bizanssa və Bizans məğlub olur və bundan sonra isə Anadolu'nun böyük bir hissəsi Səzlokların hakimiyyəti altına düşdü. Baxın, hansı döyüş nəticəsində Bizansa olan döyüşdə Anavolun beş bir əsas səlzuqların hakimiyyəti altına düşdü. Və müqabiləyə görə Bizans hər bir səlzuqlara xəraz verməli və lazım olduqda hərbi yardım da göstərməlidir. Sonra Məlik Şahın dövrü 20 ildə bu hakimiyyət davam etdi, 1072-1092-dir. O da bilirik ki, paytaxtı Reydən İsfahanə köçürülür. 1073-cü ildən Reydən İsfahanə köçürülür. Sonra Konya və Ankara şəhərləri təbə dilə, Sur və Fələsəndə fəth edilir. Hə, bu da belə. Sonra bax burada bir mənbə vardı. Ə, deməli burada mənbələrə görə Sultan Əlişah Qara dənizinin cənub qəb sahilləri bu irəliləyib Bizansdan ağır xəraz aldı ə, və öz qlomsunu Qara dənizə atmış. Bununla da bu ərazilərin daimi tüklənləcəyini bildirmişdi. Əlişah Qara dənizin sahillərindən götürdüyü bir ovuz qumu da atası Arpaslanın Mərvdəki məzarı üçün səfər etmişdi. Atam müjdələr olsun, oğlun dünyanın sonuna qədər hakim olar. Yəni o zaman onların bildiyi kim bu qədərmişdi dünyanın. Sonu belə. Sonra e, deməli burada biz idarə etmədən də bir az məlumat verə deyim. Mərkəh dövründə ümumiyyətlə mərkəb bax bəzi ticarət işimlərini ləğv edir, tacirləri bəzi qısıtlamalardan azad edir, çəki ölçü sistemi yaradır vahid. Bunun konkret ili o tacirləri bəzi qısıtlamalardan azad etməsi 1087-ci ildədir. Bilirəm artıq e, yeni dəstiklərdə yoxdur onu deyə amma bəlkə dəstiklərdə var 1087-ci ildə. Sonra birisi Səciqlan dövründə yeni yaranan torpaq ucu idi. Onların da sahibləri ucbə yadlanır. Özə də şəhərti torpaqdı bu ucu. Şəhərti. Və sonra bu dövlət artıq Avropalıların qaraçı işləri qarşısını ala bilmir. Yəni səri bişləri baş verdi o zaman. Xəstə işləri və xəstə orduları Suriyanın, Fələstinin dəniz sahil ərazilərini və gücü ələ keçirdilər. Və sonuncu böy səli sultan isə 1108-107-ci sultan sanzdır. 10 hektometrlə dövlətin ərazisi bütünlüklü pozularaq iki yerə parçalandı. Və 7-ci ildə göstərdiyin imperiyası süqut idi. Onun ərazisinə Türkiyə vəliləri tərəfindən idarə olunan Xarəzmşahlar, Anadolu Qırman, Anadolu Qırman, Suriya, İraq, Seldjuk Sultanlığı, İraq Seldjuk Sultanlığı kimi və eyni zamanda Azərbaycan Ata bəyləri, kiçikdirsə birsərə əmirliklər yaranmış oldu.